Nəğmə dolu bir ürəyəm torpağına başqa yerə meyvətə. Meşələri çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən, ey vətən. Dağlarına düşən şehtən, kəllərinə əsən mehtən, doya bilmirəm. Doya bilmirəm, ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada, bu dünyada. Doya bilmirəm, doya bilmirəm, ey vətən. Adın ulu ağ günlərin nəğmə dolu ey vətən. Sənin gülən məhəbbətin tükənməzdir, sədaqətin ey vətən. Doya bilmirəm, doya bilmirəm, ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada, bu dünyada. Doya bilmirəm, doya. Azerbaycan Radyosu 105 FM. Unutulmayanlar. Şahmar Ələkbərov. Gicgah elə şeydi ki qadası, ona ki bir güllə dəydi ha. Dünyanın bütün huri qılmanı mələşə mələşə tökülüb gəlsə də heç nə eləyə bilməzlər. Başa düşdün? Mənə deyil. Ay, sağ ol. Yaratdığı obrazlarla, çəkdiyi filmlərlə adını əbədi olaraq kino tariximizə yazdıran ustad sənətkar, xalq artisti Şahmar Ələkbərov Gəncədən anadan olub. Atası Cəbrayıldan, anası Tiflisdəndir. 9 yaşında ailəsi ilə birgə Gəncədən Bakıya köçən Şahmar Ələkbərov hələ 3-cü kursda oxuyanda Azərbaycan Dövlət Akademik Milli Dram Teatrına işə götürülür. Bundan sonra məşhur sənətkar Adil İskəndərov onu kinostudiyanın nəzdində özünün yaratdığı kino aktorluğu studiyasına dəvət edir və ustad sənətkar taleyini kino ilə bağlayır. Götür qılıncını bir də. Hücumun at söz yox, müdafiəni unutma. Şahmar Ələkbərovun çoxçalarlı yaradıcılığından saatlarla danışmaq olar. Amma biz unudulmaz sənətkarla bağlı çoxlarının bilmədiyi məqamlara toxunmaqla onu daha yaxından tanıtmaq istəyirik sizə, əziz dinləyicilər. Günahı olmayanlar bəraət qazandılar, azad oldular. Sən niyə qayıtmadın? Yəqin orada sənin üçün biz keçməyik. Və səni də, bizi də unutmuşsan. Yoldaşı teatrşünas Kəmalə xanımla teatrda tanış olublar. Kəmalə xanım Şahmarın iştirak elədiyi bütün tamaşalara baxırmış. Gənclər bir-birini sevsə də, valideynləri qızlarının aktorla ailə qurmasına razı olmurlar. Yalnız 4 il sonra Kəmalə xanımın əslən Şuşadan olan nənəsi nəvəsinin həsini verir. Bu evlilikdən onların əkiz qız övladları dünyaya gəlir. Arvad bu halda məndən nəvə nəticə istəyir. Yazır ki, madəm ki bronun var, gərək evlənəsən. Elə bil ki, buranı adama arvad almaq üçün verirlər.
1989-cu ildə Şahmar Ələkbərov Elçinin Toyğun Diri Qalması povesti əsasında senarisini yazdığı Sahirsiz Gecə filmini çəkir. Film çox ciddi münaqişələrə səbəb olur. Səbəb, müharibə dövründə qadınların həyatında bəzi məqamların göstərilməsi idi. Sahirsiz Gecə cəmi bir neçə dəfə nümayiş olunduqdan sonra ekranlardan bir yolluq itir. Şahmar Ələkbərov yaşının ən gözəl, yaradıcılığının ən məhsuldar vaxtında xəstələnir. Düz 7 il bu əzab əziyyət davam eləyir. Firəngiz filminin çəkilişlərindən əvvəl stomatoloqa gedən aktorun dilini zədələyirlər. Xəstəliyinin ağır günlərində ən yaxın dostlarının belə onunla görüşməsinə, onu xəstə vəziyyətdə görməsinə razılıq vermir. Hatta dayı, bəli, o kişi öldürülən gecə, siz onu Fazil müəllimlə bir yerdə görmüşsünüz. Necə görmüşəm? Elə buradan keçirdilər. Hətta salamlaşdıq da. Şahmar Ələkbərov ad günü filmində baş rola dəvət olunmuşdu. Sınaq çəkilişlərində də iştirak eləmişdi. Amma nədənsə Əli obrazı Gürcü aktoruna qismət oldu. Ağır xəstə olmasına baxmayaraq, öz ssenarisi əsasında Qəzəlxan filmini çəkməyə başlayır. 1991-ci ildə film ekranlara çıxır. Təəssüf ki, Şahmar Ələkbərov filmin ekran taleyini görə bilmir. Görkəmli kino xadimi 48 yaşında dünyasını dəyişir. Unudulmaz sənətkara Tanrıdan rəhmət diləyərək, söhbətimizi onun yadigar səsi ilə bitiririk. Ruhu şad olsun. Qurban olam, Qəzənfər dayı, ölmə! Ölmə, nə olar, ölmə! Qaç. Qaç. Ağlama. Şağlamaz.
gülle de geçmedi, geçmedi ay balam değişmedi. Çak ne bey, Hecer üzüller ay koçak ne Gülemez.
gecemi keşte Yaz ayı
keşke düştüm. Öyle bildim yar geldi. Ay laçın, can laçın, ben sana kurban laçın. Yara değdi, elim divara değdi, dilim benim kurusun, ne dedim yara değdi, dilim benim. Ne dedim yara değdi. Ele mi yota yansın, pervane o da yansın. Ben yandım yar yüzünden. O da yansın. Ben yandım yar üzünden. Eşitsin o da yansın. Ay laçın, can laçın, ben sana kurban laçın.
karaya uçup gitsem bir sen benim sen ana yurdum ana yurdum ay anam Azerbaycan. Ay anam